Hər vaxtınız xeyir zəhmət olmasa kanala abunə olub videonu bəyənin ki, erməni dığaları dislike atmasın. Ermənistanda seçkilərin ilkin nəticəsi açıqlanıb. Axar az xəbər verir ki, bu barədə Mərkəzi Seçki Komissiyası məlumat yayıb. Bildirilib ki, hazırda 2008 seçki məntəqəsindən artıq 1525-də seçki bülletenləri sayılıb. 1525 seçki məntəqəsinin nəticələri belədir. 1. Mülki Müqavilə Partiyası Paşinyan 55,61%, Ermənistan bloku Köçəryan 20,013%, Şərəf Duyuran bloku Sərkisyan 5,27,4%, Çiçəklənən Ermənistan Çarukyan 4,13%.